Da kəndirlə, ana hansı qolunu kəndirlə bağlamışdılar? Hansı qolunu bağlamışdılar bu qolunu? Kəndirlə sarmışdılar. Ha baba kəndir bax. Baba arvadın biləyi şişib, əli şişib, əlində bax. Kəndirin yeri qolunda baxın. Baxın. Baxın bax bax bu gündə baxın. Bax üstündəki pastelin günü budur baba baxın görün nə gündədir baxın. Baba bu da burdakı kəndir bax. Bu da bu kəndir arvadın qolunu sarmışdılar bura. Baba baxın. Görün nə günə qoyublar arvadı baxın. Baxın. Xəstəyə baxılmır görün nə gündədir. Baba beləcə arvad yıxılırdı bax. Baba belə bax. Baba belə. Baba kəndir budur ha balam. Baba kəndir arvadı sarmışdılar krafata. Baxın. Baba baxın budur. Baxın digər kəndir də burada bax. İndi mən gəldim çatdırdım. Anamın qollarını açdım baxın. Elə bir dəlixanaya dəli qoymuşuq. Reanimasiya şöbəsinə yuxay balam.